Ermənistan öz öhdəliklərinə əməl etməyəcəyi təqdirdə rəsmi Bakının atacağı addım bəllidir. Bu barədə Prezidentin köməkçisi Hikmət Hacıyev TASS informasiya agentliyinin açıqlamasında bildirib. Bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada sizinlə mənəm Günay Murad. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Azərbaycanda boz zonalara yer yoxdur. Hikmət Hacıyev sülh danışıqlarının hansı mərhələdə olduğunu açıqladı. Separatçılar Qarabağı tərk edir. Laçın sərhəd buraxılış məntəqəsində növbəti dəfə sərbəst keçid təmin olunub. Sumqayıtda aşkarlanan radioaktiv maddə necə zərərsizləşdirildi? Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. İndi isə daha ətraflı. Sentyabrın 16-sı saat 13:00 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeylərinin qarşısında səngərin mühəndis cəhətdən hazırlanması məqsədi ilə qazıntılar aparmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Davam edirik. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev TASS İnformasiya Agentliyinə müsahibə verib. Regionda baş verən məsələlərdən danışan Hikmət Hacıyev Azərbaycanda boz zonalara yer olmadığını açıqlayıb. Ermənistan siyasi rəhbərliyinin qeyri-konstruktiv və qeyri-səmimi mövqeyi ucbatından sülh prosesi ləngiyir. Bunu TASA müsahibəsində Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev sülh prosesinin hansı mərhələdə olduğunu şərh edərkən bildirib. Onun sözlərinə görə Laçın yolunun mövcud olmayan blokadası bəhanəsi ilə Azərbaycana qarşı İrəvan və dünyanın müxtəlif ölkələrində qərbdəki erməni diasporunun koordinasiya etdiyi geniş miqyaslı dezinformasiya kampaniyası aparılır. Rusiya Qızılxaç Cəmiyyəti və Azərbaycan Qızıl Aypara Cəmiyyətinin birgə fəaliyyəti nəticəsində Ağdam yolu istifadəyə verilib. İndi biz Beynəlxalq Qızılxaç Komitəsinin yüklərinin eyni vaxtda iki marşrutla, Ağdam və Laçın marşrutu ilə getməsini gözləyirik. Beynəlxalq tərəfdaşlarımız bu mövqeyi tam şəkildə bölüşür və dəstəkləyirlər deyə Prezidentin köməkçisi müsahibəsində bildirib. Hikmət Hacıyevin sözlərinə görə, hazırda sülh prosesinə əsas maniyyə Ermənistanın Azərbaycan ərazisindəki qeyri-qanuni rejimi dəstəkləməsidir. O qeyd edib ki, məhz Xankəndidəki qanunsuz rejim Ağdam və Laçın marşrutlarının eyni vaxtda açılmasına mani olur. Azərbaycandan ərzaq yüklərini qəbul etməkdən imtina edir və bunu sivil dünyada yeri olmayan mağara təfəkkürlü irqçilik motivləri ilə əsaslandırır. Hikmət Hacıyev vurğulayıb ki, Azərbaycanda boz zonalara yer yoxdur. Prezidentin köməkçisi İrəvanın öz öhdəliklərinə əməl etməyəcəyi təqdirdə Azərbaycanın necə davranacağına da münasibət bildirib. Onun sözlərinə görə belə olan halda rəsmi Bakı alternativ marşrutlar axtaracaq. Ermənistan öz üzərinə düşən öhdəlikləri yerinə yetirməkdən imtina edərsə, Azərbaycan alternativ nəqliyyat marşrutları üzərində çalışacaq. Bu barədə Prezidentin köməkçisi Hikmət Hacıyev TASA müsahibəsində bildirib. Onun sözlərinə görə Azərbaycan logistika ehtiyaclarını Ermənistan hökumətinin şıltaqlığına uyğunlaşdırmaq niyyətində deyil və ölkəmiz regional tərəfdaşları ilə birlikdə irəliləyəcək. Prezidentin köməkçisi vurğulayıb ki, Azərbaycan ardıcıl olaraq regionda bütün nəqliyyat kommunikasiyalarının açılmasının tərəfdarıdır. Çünki sıx ticari-iqtisadi əlaqələr regionun sülh, sabitlik və rifahına töhfə verəcək. Hikmət Hacıyev bildirib ki, nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı danışıqlarda müəyyən durğunluq müşahidə olunur. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üçtərəfli bəyanatının müddəalarından biri Zəngəzur dəhlizinin açılmasıdır ki, təqribən 3 ilə yaxın zaman keçsə də, Ermənistan tərəfindən hələ də yerinə yetirilməyib. Zəngəzur dəhlizinin açılması ilk növbədə Ermənistanın özü üçün sərfəlidir. Hansı ki, bu ölkə Azərbaycana qarşı apardığı işğalçılıq siyasətinin nəticəsində 30 ilə yaxın müddət ərzində regionun nəqliyyat və logistika arxitekturasından kənarda qalıb deyə Hikmət Hacıyev vurğulayıb. Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməniyyəli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Belə ki, daha 80-ə yaxın şəxs Qarabağı tərk edib. Onlar zəruri sərhəd buraxılış prosedurlarından keçərək Gorus istiqamətində hərəkət ediblər. Thank you.
С маленьким ребенком вперед проходите. Вперед, вперед. Спасибо. Azərbaycan ordusunun hazırlıq səviyyəsinin daha da artırılması məqsədilə məşğələlər davam edir. Bu dəfə hərbi hava qüvvələrinin pilotları təlim məşqlərinə cəlb edilib. Cari ilin hazırlıq planına əsasən Azərbaycan hərbi hava qüvvələrinin pilotlarının peşəkarlığının daha da artırılması, uçuş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən təlim məşq uçuşları davam edir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Plana uyğun olaraq heyətə təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra müəyyən edilmiş marşrutlar üzrə gündüz vaxtı və gecə məhdud görmə şəraitində havaya qalxma, yerə enmə, həmçinin müxtəlif hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqlar icra olunub. Təlim məşq uçuşları zamanı qarşıya qoyulan bütün tapşırıqlar yüksək peşəkarlıqla yerinə yetirilir. Son günlər Rusiya-Ermənistan arasında gərginlik daha da artıb. Başnazir Nikol Paşinyan, eləcə də bir çox rəsmi şəxslərlə yanaşı, artıq bəzi hökumət yönümlü blogerlərin Putin hakimiyyətinə qarşı sərt ittihamları bunu deməyə əsas verir. Rusiyalı hərbi ekspert Igor Karaçenko isə həmin şəxslərin bu fikirlərini tapşırıq əsasında səsləndirdiyini deyir. Nikol Paşinyan administrasiyasının müvafiq departamentlərinin nəzarəti altında olan hökumət yönümlü erməni blogerləri Rusiya Federasiyasını və Rusiya siyasi rəhbərliyini gözdən salmaq üçün geniş miqyaslı informasiya kampaniyasına başlamaq əmri alıb. Bu barədə Rusiyalı hərbi ekspert Igor Karaçenko özünün Telegram kanalında yazıb. Onun fikrincə bu prosesdə aparıcı şəxs Rusiyanın yüksək səviyyəli rəsmilərinə qarşı heç bir sivil cəmiyyətdə qəbul edilməz olan tamamilə alçaldıcı və təhqiramiz bəyanatlar verən Paşinyan pərəst blogger Roman Baqdasaryan olub. Belə ki, Baqdasaryanın çıxışının tezisləri Ermənistanın başnaziri Nikol Paşinyan və onun sağ əli parlamentin spikeri Alen Simonyanın bu yaxınlarda açıqladığı anti-Rusiya bəyanatları ilə tam uyğundur. Üstəlik, Baqdasaryan Simonyanın tezislərini kopyalayıb və yaradıcı şəkildə inkişaf etdirib. O, xüsusilə Rusiya Xarici İşlər Nazirinin rəsmi spikerinə hücum edərək söyüşdən istifadə edib. Rəsmi İrəvanın bütün bu iyrənç və rüsvaçı informasiya kampaniyası Qartal Tərəfdaşı 2023 adlı Ermənistan-Amerika Birləşmiş Ştatları Hərbi Təlimləri və Avropa İttifaqının Kəşfiyyat Müşahidə Missiyasının fəal anti-Rusiya təxribatçı işi fonunda baş verir. Eyni zamanda erməni hərbi qulluqçuları və Qarabağdakı erməni qeyri-qanuni silahlı birləşmələrinin üzvləri vəziyyəti gərginləşdirmək üçün demək olar ki, hər gün silahlı təxribatlar təşkil edirlər. Karaçenko Qarabağdakı erməni separatçılarının Rusiya sühməramlarına, onların texnikasına və kontingentin dislokasiya məntəqələrinə qarşı birbaşa təxribat xarakterli hərəkətlərini də qeyd edir. Onun fikrincə, Rusiya və Azərbaycan hərbçiləri arasında toqquşma törətmə məqsədi ilə separatçılar tərəfindən sühməramlara qarşı geniş miqyaslı silahlı təxribatı da istisna etmək olmaz. Bu, Avropa İttifaqına, regiona beynəlxalq sühməramları, yəni qərb hərbçilərini cəlb etməyə şərait yaradacaq. O paylaşımında vurğulayıb ki, Kremlin bütün səyləri Ukraynaya və Şimal Cənub Nəqliyyat Dəhlizini işə salmaqla Qərbin geniş miqyaslı sanksiyalarını aradan qaldırmağa yönəldiyi bir vaxtda Paşinyan başda olmaqla Ermənistan Rusiyanın kürəyindən zərbə indirib. Davam edirik.
Bir müddət öncə Sumqayıtda müəssisələrin birinin ərazisində radiasiya fonunun normadan artıq olması barədə xəbər vermişdik. Fövqəladə Hallar Nazirliyi həmin hadisə ilə bağlı məlumat yayıb. Bildirilir ki, Nazirlik tərəfindən aparılan radiometrik, dozimetrik və spektrometrik ölçmələr, eləcə də nüvə radioloji sınaq işləri nəticəsində şüalanma mənbəyinin dəqiq yeri müəyyən edilib. Aidiyyatı dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə müəssisənin ərazisində yer səthindən 40 sm dərinlikdə aşkar olunan sezium 137 radioaktiv maddəsi xüsusi təyinatlı texnika və avadanlıqların tətbiqi ilə ərazidən götürülərək Fövqəladə Hallar Nazirliyinin izotop xüsusi kombinatına aparılıb. Əməliyyatdan sonra hadisə yerində təkrar müayinələr zamanı radiasiya fonunun normaya düşdüyü müəyyən olunub. Astarada isə torpaq sürüşməsi baş verib. Ucqardalıq ərazilərdə qeydə alınan hadisə nəticəsində bir sakinin evi qəzalı vəziyyətə düşüb. Təbiət hadisəsi piyada körpüsünün də dağılmasına səbəb olub. Astaranın ucqardalıq ərazilərində torpaq sürüşməsi baş verib. Sürüşmə nəticəsində bir nəfər sakinin evi qəzalı vəziyyətə düşüb, piyada körpüsü dağılıb. Gördüm, xas oldu, çıxdım çölə, gördüm ki, sürüşür, gəlir yavaş-yavaş. Kansavədə zəng elədim, gəldi, çəkdi. Dünən də üçüncü günü məni apardı icra hakim qəbulunu. Amma mənə dedilər, icra hakim burada yoxdur. 2019-da da bu vəziyyətə düşmüşdü, bundan da pis idi. İcra hakim qəbuluna getdim. Taraqdır istədim. Dedilər, yardım eləyərik. Ərzə də yazdım, göndərdim poçtuna. Amma hələ dedilər, köməli eləyərik, eləmədilər. Amma bir il qaldı, gözlədim, eləmədilər. Mən getdim, kredit götürdü. Qardaşım mənə kredit götürdü, traktor gətirdim. Evləri hamısı düzəltirdim. İndi bu il yana eləncək oldu. İki gecə çöldə qalıblar, getmək yeri yox olub. Biz çatmışıq onun köməliyinə. Biz bundan yuxarı da 4-5 ailə yaşayır. Yəni 10-15-ə yaxın uşaq məktəbə buradan gedirlər. İndi hal-hazırda körpümüz yoxdur. Bir də ağac qoymuşduq orada. Yəni, elə bir gücümüzə yoxdur ki, böyük bir körpü orada özünə tikək. İndi keçə bilmirik çayın üzünə. Bu hadisəni eşidən kimi mən dərhal kənd sakinləri ilə birlikdə həmin hadisə yerinə getdik və demək olar ki, qısa bir vaxtda ailəni, onun atasının evini təxliyə etdik. Sonradan vətəndaşlarla birlikdə həyətin içində müəyyən işləri də gördük. Çayda su çox olduğuna görə texnikaların çayın o tərəfindən keçməsinə heç cür mümkün deyildir. Yaxın vaxtlarda biz ora ağır texnika aparacaq, evin ətrafını təmizləyəcəyik və inşallah oradakı olan piyada körpünün də sel suları aparmışdır. Çalışacaq ki, qısa bir vaxtda orada vətəndaşların gedib gəlməsi üçün piyada körpünü də qoyaq. Qeyd eləyək ki, torpaq sürüşməsi nəticəsində evi qəzalı vəziyyətə düşən Aynagül Nabatovanın ailəsində ikisi az yaşlı olmaqla 4 nəfər yaşayır. Və sonuncu xəbərimizi təqdim edirik. Artıq yeni tədris ilinə start verildi. Beləcə, məktəblə bağlı qayğılar da başladı desək, yanılmarıq. Bu qayğılar sırasında isə daha çox yuxarı sinif şagirdləri və valideynləri düşündürən repetitorlardır. Maraqlıdır, hazırlıq qiymətləri necə tənzimlənir? Ümumiyyətlə, repetitorla hazırlıqlara niyə üstünlük verilir? Baxaq. Qiymətlər dəyişir, yəni hazırlıq qiymətləri fənləri görə ayrı-ayrı dəyişir, amma həqiqətən biraz yüksəkdir. Nə qədər məsələn, hansı fən neçədir? Fən üzrə dəyişir, amma 50 filan, 60, amma getdikcə də artır, 100-150, getdikcə artır. Fərdi dərslərə aiddir, yoxsa qrup dərslərinə? Qrup dərslərinə, fərdi dərslər hələ o başlayıcı 150 filan daha yüksək. 50 var, 60 var, 80 var, 100 var, hamısı bu aradadır. Yəni bu bir fənin qiymətinə aiddir, düzdür? Bəli, bəli. Bu nə metoddur başlayıb? Bu valideynlər üçün çox çətindir. Əvvəla, qrupla idisə də elə sinifdə keçsin də. Qrupla doldurur oraya 10-15 uşağı dərs keçirsə, bu nə oldu? O, individual hazırlama ayrı şeydir. Onu bir-bir oturur, qabaq-qabağa müəllim deyir, bu yazır, bu eləyir. Əvvəldən uzaqı 40 manat, 50 manat, indi 100 manatdan, 120 manatdan danışırlar. Bu, hası valideyn verə bilər. Deyilənlərin nə qədər doğru olub olmadığını biz də öyrənməyə çalışdıq. Müəllimlər deyir ki, fərdi dərs təşkil etmək üçün artıq yer də yoxdur. Xanım, mən repetitor hazırlığından bağlı sizə zəng eləyirəm. Buyurun. Qiymətlərlə bağlı öyrənmək istəyirdim. Neçənci sinifdir?
10. 10-cu sinif buraxılış imtihanına hazırlaşır yəqin ki, buraxılış və yaxud da blok. Bazı bilikləri necədir? Orta. Ortadır. Deməli, həftədə 3 dəfə 60 manatdır. Əgər istəsəz, diagnostik qiymətləndirmə aparıb qrupa yerləşdirə bilərəm ki, hansı qrupla qoşula bilər dəstərim. Qiymətlərlə bağlı öyrənmək istəyirdim. Neçənci sinifdir xanım? 9-cu sinif. Onlar üçün 70 manatdır, yəni aşağı sinifdir, 9-cu sinif. Yuxarı siniflər o heç, onların qiymətləri başqadır. Yuxarı siniflər neçə olur bəs? Elə dediyim kimi də 80 manatlıq var, 100 manatlıq qrupda var. 80 manatlıqla məsələn elə qıraqlı yerlərdən, kənar yerlərdən gələn uşaqlar var. Onlar məsələn 80 manata hazırlaşdırır. 80 manata olan dərs qrup şəklində keçilir yoxsa fərdi? Qrup. Fərdidə bəs necə olur? Fərdiyə vaxt yox deyə götürmürəm ümumiyyətlə. Ekspertlər hesab edirlər ki, ötən illərlə müqayisədə qiymətlərin artması normal haldır. Diqqət eləsək görürük ki, son 2 ildə Dövlət İmtahan Mərkəzi tərəfindən edilən müəyyən dəyişikliklər müəyyən fənlərin də hazırlaşdırdıqları istiqamətdə qiymət artımına təsir edir. Bu il əsasən informatika fənni üçün bu keçərli oldu və informatika fənninə tələbat çox olduğu üçün bu istiqamətdə müəllimlərin də az tapıldığına görə qiymətlər demək olar ki, 2 qat, hətta 3 qat bahalaşıbdır. Qeyd edək ki, keçiriləcək dərslərin fərqli qiymətə təklif olunması əsasən fənnə və sinifə görə dəyişir. Belə hörmətli tamaşaçılar, bugünlük məndən bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, salamat qalın, qismət olsa görüşərik.